Noyabrın 12-si Azərbaycan Respublikasının Konstitusiya günüdür. Hazırki Konstitusiya 1995-ci il 12 noyabrında Ümumxalq referendum əsasında qəbul edilib. Bu, Azərbaycan Respublikasının müstəqilliyi bərpa edildikdən sonra ilk Konstitusiyası idi. Noyabrın 12-si Ümumdünya Pnevmoniyaya qarşı mübarizə günüdür. Uşaq pnevmoniyasına qarşı Global Koalisiyanın təşəbbüsü ilə 2009-cu ildən qeyd olunur. Fransız heykəltaraş, müasir heykəltaraşlığın banilərindən sayılan Auguste Rodin 1840-cı ildə Parisdə doğulub. Yaradıcılığı realizm, romantizm, impresionizm və simvolizmin birləşməsini əhatə edirdi. Rodin orijinal işlərini yaradarkən ənənəvi mifologiya və alegoriya mövzularından faydalanırdı. Əsas işləri Düşünən Adam, Kale Vətəndaşları, Öpüş, Cəhənnəm Qapları heykəlləridir. Amerikalı aktrisa Grace Kelly 1929-cu ildə Filadelfiyada doğulub. Kinoda ilk dəfə 1951-ci ildə 14 saat filmində episodik rolda çəkilib. Günorta vaxtı, Magambo, Həyətə Pəncərə, Oğrunu Tutmalı kimi ekran əsərlərində rol alıb. Kənd qızı filmində yaratdığı obraza görə Oscar və Qızıl Globus mükafatlarına layiq görülüb. Monako knyazı 3-cü Reyni ilə ailə qurduqdan sonra kino kariyerasını bitirib. 1982-ci ildə sentyabrın 13-də avtomobil idarə edərkən insult keçirib, qəza törədi. Bir gün sonra dünyasını dəyişib. Rus teatr və kino aktrisası, müğənni, SSRİ xalq artisti Lyudmila Gurchenko 1935-ci ildə Xarkovda doğulub. 1956-cı ildə Eldar Ryazanovun Karnaval gecəsində oynadığı Lena Krylova rolu ilə şöhrət qazanıb. Gitaralı qız, Səma qaranquşları, Küləş papaq, Sevgi və göyərçinlər, İki nəfərlik vağzal və digər filmlərdə maraqlı obrazlar yaradıb. Amerikalı aktrisa Anne Hathaway 1982-ci ildə Nyu-Yorkda dünyaya gəlib. Kinoda 1999-cu ildə Reallığı Gör serialına debüt edib. İlk böyük uğrunu Şəhzadənin gündəliyi filmi ilə qazanıb. İblis Prada geyinir, Eşk kitabı, Tilsimlənmiş Ella, Bir gün kimi məşhur ekran əsərlərində rol alıb.